Gənclər və İdman Nazirliyinin dəstəyi ilə Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqı tərəfindən həyata keçirilən Səyyar Kitabxana layihəsinin növbəti mərhələsinə başlanılıb. Kitabxanada 5000 nəşr var. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın 2013-cü ildə iştirakı ilə start verilən Səyyar Kitabxana layihəsi bugünə qədər onlarla rayona səfər edib. Minlərlə oxucusu olan Səyyar Kitabxanada 5000 kitab var. Bununla yanaşı kitabxananın 10000 elektron nəşri də var. Səyyar Kitabxana layihəsinin növbəti mərhələsinin açılış mərasimində iştirak edən Gənclər və İdman Naziri Azad Rəhimov, Prezident Administrasiyasının Gənclər Siyasəti və İdman Məsələləri Şöbəsinin müdiri Yusif Məmmədəliyev, Millət Vəkili Fuad Muradov, Prezident yanında Gənclər Fondunun icraçı direktoru Fərhad Hacıyev və digərləri layihənin əhəmiyyətindən danışdılar. Bildirildi ki, Səyyar Kitabxana layihəsi gənclərin kitab oxumağa marağının artırılmasa, onların təmənnasız olaraq kitab və elektron vasitələr təminində müstəsna rol oynayır. Birinci ildəndir biz gördük ki, bu layihə çox uğurludur. Ona görə ki, bütün rayonlarda, bütün rayon mərkəzlərində hara bu Səyyar Kitabxana gəlmişdir, çox böyük maraq idi. Bizdə olan məlumatlar üzrə, təhlillər üzrə, 10 minə qədər ilə müraciətlər var. Hər bir gələn onu həm də flash kartda yaza bilər, yaxud da dərsliklər də var. Dərslikləri, əgər siz kimin üçün lazımdırsa gənc hazırlaşır institutə, onu həmin gəzən kitabxanada çap elə bilər. Oxucuların işini asanlaşdırmaq məqsədi ilə Səyyar Kitabxanada xüsusi proqramda nəşrlərin elektron kataloqu yerləşdirilib. 8 bölmədə fəaliyyət göstərən kitabxanadan oxucular Azərbaycan, Rus, İngilis və Türk dillərində olan kitabları əldə edə bilərlər. Kitabxana 2 ədəd notebook, geniş ekranlı televizor, generator, kondisioner və digər texniki avadanlıqlarla təchiz edilib. Oxucular buradan yerli və xarici ədəbiyyat olmaqla müxtəlif səbkidə əsərləri əldə edə bilərlər. Uşaq ədəbiyyatının da toplandığı Səyyar Kitabxana ilin sonuna qədər Balakən rayonunda fəaliyyət göstərəcək. Ayten Abdulova, Qurban Hüseynov, Nərmin Xəlilova, xəbərlər.